insanlar vətəndaşlara yuxarıdan aşağı baxırlar. Onları saymırlar, onları təhqir edirlər, qudurğanlıq edirlər. Ay demokratlar, demokrat yolunu seçsin, öz qurtları öz yolu ilə gedir. Gülsüm xanımın və Mübariz müəllimin təbriklərinə qoşuluram. Gəncə Dövlət Universitetinin rektoru Yusuf müəllim başda olmaqla professor müəllim heyətini, tələbələri bu əziz gün münasibəti ilə təbrik edirəm. Xalqımız min illər ərzində təşəkkül tapmış ənənələrə sadiq qalaraq hər il Novruz gününü təntənə ilə bayram edir. Ulu əcdadlarımızın indiki nəsillərə misilsiz ərmağanı olan Novruz adət-ənənələrinin günümüzə dək layiqincə yaşadılması Azərbaycan xalqının çoxəsirlik tariximiz qarşısında müstəsna xidmətidir. Yüksək mənəviyyat xəzinəsi sayılan Bahar bayramı milli mədəni sərvətlərimizin zənginliyini dolğun ifadə edir. O, böyük mənəvi gücə malik olub, insanlar arasında qarşılıqlı dostluq, səmimiyyət, qayğıkeşlik və qardaşlıq duyğularını gücləndirir. Cəmiyyətdə əminamanlığın və xoş münasibətlərin bərqərar olmasına zəmin yaradır. İlin ən gözəl fəsillərindən biri bahardır. Bu fəsil gözəllik fəsli, xoş əhval ruhiyyə fəslidir. Bahar gələndə təbiətdə böyük dəyişikliklər baş verir. Baharın yurdumuza qədəm qoyduğu ilk gün, gecə ilə gündüzün bərabərliyi günüdür. Novruz yeni gün deməkdir. Novruz səmimiyyət bayramı, xoş arzular bayramıdır. Novruzda süfrələrimiz növbə-növ şiniyyatlarla, xonçalarla, səməni ilə bəzədilir. Səməni öz yaşıl qaməti ilə evlərin bəzəyinə çevrilir. Səməni yaşıllı, bolluq deməkdir. Səməni təbiətin canlanmasına, çöllərin yaşıllığa qərq olmasına, ağacların yarpaq açmasına, gələcək bolluğa, firavanlığa işarədir. Bahar xoş ovqatdır, xoş əhval ruhiyyədir, arzudur, istəkdir, amaldır. Arzu edirik ki, yurdumuz, vətənimiz həmişə bahar təravətli, bahar ovqatlı olsun. Xalqımızın üzündən bahar gülüşü, bahar şənliyi əskik olmasın. Gəncə Dövlət Universiteti Asiya Əliyevanın təqdimatında Turan İLTV. Sən xoşbəxt danadan, gözünün odusan, şiirin, sənətin, ən gözəl qızısan sən təbiətin. Mənim də şair tək qanım qaynardır, yerdə arzularım gül açır rəng-rəng. Başımda daima fikirlər vardır, daima döyünür sinəmdə ürək. Yerdə arzularım gül açır rəng-rəng. Sükuta düşmənsə nəzərdən sən də, nə yatır, nə də bir sakit olursan. Çöllərə min yaşıl xalı sərsən də, çarpışıb yağışla, boranla, qarla, sən də döyüşlərdə yaşad olursan. Nə yatır, nə də bir sakit olursan.